Salam uşaqlar, bugünkü dərsimiz olacaq perimetr, üçbucaq və kvadratın perimetrləri haqqında danışacaq bu dərsimizdə. Birinci, gəlin kvadratın perimetrinə baxaq. Kvadrat biz bilirik ki, dörd tərəfi də bir-birinə bərabər olan dörd bucaqlıdır. Kvadratın bütün tərəfləri deməli bir-birinə nədir bərabər? Yəni, bura A olsa, burada A, burada A, burada A, düzdür. Mən bunun perimetrini tapsam uşaqlar, A plus A plus A plus A yazıram. Veya 4 vur A yazabilirim. Düzdür. Ümumiyyətlə, hansı figur verilir, verilsin, fərqi yoxdur. Perimetri tapanda uşaqlar bütün tərəflərinin cəmini tapırıq. Deməli, kvadratın perimetrini tapmaq üçün tərəfini biz neçəyə vurmalıyıq uşaqlar? 4. Məsələn, mənə bir dənə kvadrat verir. Diğer tərəfi 5 cm'dir. Tərəfinə 5 yazdım. Deməli, hər tərəfi 5'dir. Düzdür uşaqlar. 5, 5. Bunun perimetrini tapmaq üçün mən 5'i neçə vuracağım uşaqlar? 4'ə. Neçə eləyəcək? 20. Bəzən uşaqlar kvadratın perimetri verilir. Məndən tərəfini istəyir. Bütün figurlarda uşaqlar perimetri həmişə figurun içində yazın. Məsələn, desin kvadratın perimetri 16 santimetrdir. Yazdım. Mənə deyir ki, bu kvadratın tərəfini tap. Tez düşünürəm. Kvadratın neçə tərəfi var? 4. Deməli, mən 16-nı neçəyə bölməliyim? 4-ə. Neçə alınır? 4. Deməli, mənim kvadratımın tərəfi neçə santimetrdir uşaqlar? 4 santimetrdir. Yadınızda saxlayın. Hansı məsələ olur olsun. Qabağıma kvadratın perimetri çıxdı. Tez 4-ə bölüb kvadratın bir tərəfini tapmalıyım. Namazovdan gəlin, bir iki misala baxaq. Üçüncü tapşırığa baxaq uşaqlar. Bərabər tərəfli üç bucağın perimetri 39 cm-dir. Bu üç bucağın bir tərəfinin uzunluğunu tap. Bərabər tərəfli üç bucaq çəkirəm və uşaqlar perimetr mövzusunu mütləq şəkil üzərində işlər. Mədir perimetri neçədir? 39. Perimetrinə yazdım 39. Mənə bu üç bucağın bir tərəfini istəyir, düzdür. Bərabər tərəfli üç bucaqda üç tərəfdə bir-birinə bərabər olduğuna görə. Mən 39-u neçə yerə böləcəm? 3. 39 bölürəm 3-ə. Neçə eləyir uşaqlar? 13 santimetr. Deməli, üç bucağımın bir hər tərəfi neçədir? 13 santimetrdir. Digərinə baxaq. 400 bucaqlıdır. Onu gələndə sizə eləyəcəm uşaqlar sizə. 5-ci misal yenə. Nə deyir? Biraz fərqlidir uşaqlar. Kvadratın perimetrinə aiddir. Amma fərqlidir. Baxaq. Perimetri 104 metr olan kvadrat şəkilli bağın hər bir tərəfini 6 metr artırdılar. Bağın perimetri neçə metr oldu? Kvadrat verib mənə. Çəkirəm. Mən nə deyir bunun perimetri neçədir? 104. Mən bayaq nə dedim uşaqlar? Bayaq dedim ki, nə zaman kvadratın perimetri verilir? Tez onu 4-ə bölüb nəyi tapmalıyam tərəfini? 104-ü, gəlin sizlə bərabər çubuqlu 4-ə bölək. Onun içində 4, 2 dənədir. 2 dəfə 4-ün 8, ondan 8-in 2. 2 4-ə bölünmür, 4-ə yeniləyirəm. 24-də 4-ə bölüm neçə eləyir? 6, çıx, 24. Deməli, kvadratın tərəfini neçə tapdım? 6 metr. Hər tərəfinə yazıram, 26 metr, 26 metr, 26 metr. İndi cəm məsələmizin dağılığı. Hər tərəfini 6 santimetr uzatdılar. Tərəfi neçədir uşaqlar? 26. Hər tərəfini 6 uzadaq. Gəlin uzadaq tərəfini 6. Neçə eləyəcək? 32. Onda burada 6 uzanacaq. Düzdür. Burada eləyəcək 32. Onda burada eləyəcək 32. Onda burada eləyəcək 32. Fikir verin. Hər tərəfini 6 uzatdım. Deməli, mənim yeni bir kvadratım alındı. Və bu kvadratımın tərəfi neçə oldu? 32 santimetr. 32 metr daha doğrusu. Aha. İndi baxıram məndən nə istəyir? Mənə deyir, kvadratın perimetri neçə metr oldu? Perimetrini tapmaq istəyir uşaqlar mənə. Perimetri də tapanda biz tərəfi vururuq neçəyə? 4-ə. Eləyəcək. 128 metr. Deməli, kvadratımın perimetri oldu uşaqlar? 128 metr. Başqa bir misala baxaq. 7-ci misala baxaq uşaqlar. Üç bucağın bir tərəfinin uzunluğu 17 cm, ikinci tərəfinin uzunluğu 12 cm-dir. Baxın, üç bucaq çəkirəm. Bir tərəfinin uzunluğu 17 cm-dir. Digər tərəfinin uzunluğu 12 cm-dir. Deyir ki, üçüncü tərəfin uzunluğu ikincidən 3 cm böyükdür.
İkinci tərəfim neçədir? 12. Santimetr böyük deyəndə nə edir uşaqlar? Topluyuruq. 12-nin də üstünə 3 gəlsəm neçə santimetr eləyəcək? 15 santimetr. Bu üç bıçağın perimetrini soruşur məndən, düzdür? Biz deyirik. Perimetr nə deməkdir? Bütün tərəflərinin cəmi. Mən bunun perimetrini tapmaq üçün 17-nin üstünə 12 əlavə eləyəcəm. Bir də 15. 17 ilə 12-ni toplasaq uşaqlar neçə eləyir? 29. 29-la da 15-i toplasam neçə eləyər? 44 santimetr. Deməli, mənim üç bıçağımın perimetri neçədir? 44 santimetr. Sonra uşaqlar, belə bir sizə perimetr məsələsi izah edin ki, bu da çox tez-tez düşür. Məsələn, belə bir fiqur çəkir mənə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Fiqurumda mənə deyir, 9 dənə kvadrat var. Məsələ belədir. Mən 9 dənə eyni kvadratdır. 9 dənə eyni kvadratı yan bayan düzüb belə bir fiqur almışam. Mənə deyir ki, bir dənə, bir kvadratın perimetri 12 santimetrdir. Mənlə bu fiqurumun perimetrini istəyir. Nəyə fikir verəcək uşaqlar? Mən baxıram, mənim bir kvadratımın perimetri neçədir? 12. Bir dənəsinin içinə yazıram uşaqlar 12. Yazdım. Mən bayaq nə dedim sizə? Kvadratın perimetri verilən kimi tez nəyə tapmalıyım tərəfini? 12-ni 4 yerə bölsəm neçə eləyəcək? 3. 3, 3, 3. Yazdım. Bu bütün kvadratlara aiddir. Uşaqlar, deməli bu da 12-dir, bu da 12-dir. Hamısı neçədir? 12. Çünki bir-birinə bərabər kvadratlardır. Düzdür. Onda bütün tərəflər neçə olacaq? 3. Burada 3, burada. Hər tərəfim neçə olacaq uşaqlar? 3. Çünki 12-ni 4 yerə bölürəm. 3. Hər tərəf olacaq 3. Yazdım 3-ü. Deməlidir bu kvadratın perimetrini tap. Buralar da 3-cü da. Düzdür uşaqlar. İçlərinə də 3 yazdım. Amma bir şeyi yadınızda saxla. Figurun perimetri desə, heç bir zaman bu içərdə bu xətlər var. Bunların heç biri bizə lazım olmamalıdır. Perimetr deyəndə ancaq qıraqdakı xətlər və xətləri necə sayırıq? Görün, mənim neçə dənə üçüm var. Başlayıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 dənə mənim tərəfim var. Bir dənəsi də 3 olduğuna görə 14-ü vururam 3-ə, eləyir 42 santimetr. Deməli, mənim bu fiqurumun perimetri neçədir? 42 santimetr. Və ya belə bir fiqur verilsin uşaqlar mənə. Bir dənə belə kvadrat verilibdir. Bu kvadrata da bərabər tərəfli üç bıçaq birləşibdir. Bu kvadratı yazıram altında. Kvadrat. Buna birləşik də olan bərabər tərəfli üç bıçaq. Mənə məsələ belə deyir. Deyir, kvadratın perimetri 32 santimetrdir. Mənə deyir, üç bıçağın perimetrini tap. Baxaq görə necə taparam. Yenə, kvadratın perimetri verilib uşaqlar. Tez nəyə tapmalıyım tərəfini? 32-ni neçə yerə böləcəm? 4 yerə. Tez 32-ni bölürəm 4-də. Neçə elədi tərəf? 8. Mütləq yazıram üstünə. 8, 8, 8, 8. Tapdım. Məndən üç bıçağımın perimetri istəyirsən. Mən üç bıçağımın tərəflərini tapmalıyım, düzdür. Fikir versəz, bu tərəf həm kvadratda, həm də üç bıçaqda eynidir, düzdür. Bərabər tərəfli üç bıçaq olduğu üçün bura 8-dirsə, onda burada 8-dir, burada 8-dir, düzdür. Onda üç bıçağın perimetrini necə taparım? 8, 8, 8. Deməli, üç bıçağın perimetrini tapmaq üçün 8-i neçə vuracaq? 3-ə. Neçə eləyəcək? 24 santimetr. Deməli, üç bıçağımın perimetri neçədir? 24 santimetr. Başqa bir misala baxaq. Belə bir yenə kvadrat verilsin uşaqlar. Üç bıçaq verilsin. Yenə kvadratla bərabər tərəfli üç bıçaqdır, onu bilək. Bu dəfə mənə versin üç bıçağın perimetrini. Versin üç bıçağın perimetri 24 santimetrdir. Məndən uşaqlar fiqurumun perimetrini istəyir. Bu alınan fiqurun perimetrini istəyir. Onu necə tapaq? Tez
Bərbər tərəfli üç bıçağın perimetri verilib düzdür. Üç yerə bölün. Mən onun bir tərəfini tapım. Neçə eləyir? 8. Yazıram tərəflərini. 8, 8, 8. Bura kvadratıydı axı, düzdür. Kvadratın bir tərəfi də 8. Onda digər tərəflər neçədir? Hər tərəf neçədir uşaqlar? 8. Bunu tapdım. Məndən fiqurumun perimetri istəyir. Bayaq da dedim sizə uşaqlara. Fiqurun perimetri istəyəndə içindəki xətt bizə lazım deyil. Qıraqdakılarına baxıram. Neçə nə 8-im var? 1, 2, 3, 4, 5. 8-i vuracağım neçəyə? 5-ə. Cavab eləyəcək 40 santimetr. Deməli, mənim fiqurumun perimetri neçədir uşaqlar? 40 santimetrdir. Namazov kitabından baxın. Namazov kitabında 6-cı məsələ var. Uşaqlar, səhifə 66-da. İndi sizə izah elədiyim məsələyə aiddir. Eyni bu məsələni siz özünüz sərbəst yaza bilərsiniz. Bir dənə də uşaqlar, 8-ci, 9-cu misallara baxaq. Nə deyir 8-ci misal? Bütün tərəfləri bərabər olan düzbucaqlının bərabər olan 6 bucaqlının bir tərəfinin uzunluğunu da. Bəzən uşaqlar deyir, ay müəllimə, mən 6 bucaqlıya 5 bucaqlı çəkə bilmirəm. Çəkməyə heç ehtiyac yoxdur burada uşaqlar. Neçə bucaq var bunun? 6 bucaqlı və bütün tərəfləri bərabərdir, düzdür. Bir tərəfi 2 desimetr 3 santimetr deyir də, düzdür bizə. 2 desimetr 3 santimetr. Yəni 23 santimetrdir, düzdür bizə. Bir tərəfə 23 santimetr. 6 bucaqlını çəkə də bilərik uşaqlar. Çəkməsək də işləyə bilərik. Bu bizim 6 bucaqlımız. Aha, çəkdim. Bir tərəfi neçədir? 23. 6 bucaqlı olduğu üçün hər tərəfinə 23 yazıram. Aha. 23-ü baxın görün mən neçəyə vurmalıyam? 6-ya. 23 vur, 6 eləyər. 138 santimetr. Yəni, bu tərəfi şəkli çəkməmişdi, işləyə bilərəm. 6 bucaqlı dediyi üçün. Mən 23-ü neçə vurmalıyam? 6-ya. Bərabər, bütün tərəfləri bərabər olan 5 bucaqlı desə, 23-ü 5-ə vurmalıyam. Bir dənə də 9-cu misalda yenə fərqli uşaqlar ona da baxaq. Nə deyir mənə 9-cu misalda? Kvadratın tərəfinin uzunluğunu 6 santimetr artırdıqdan sonra onun perimetri 96 santimetr oldu. Deməli, mənim bir dənə kvadratım var. Perimetri 96-dır. Tez yazıram. P bərabərdir. 96. Perimetrdə yazdım 96 santimetr. Yenə uşaqlar, kvadratımın perimetri ver. Tez tərəfini tapmalıyım. Düzdür. Perimetri 96-dır. Mən tərəfini tapmaq istəyirəmsə 96-nı bölürəm 4-ə. Sizlə bərabər çubuqlu bölək. 9-un içində neçə dənə 4 var uşaqlar? 2 dənə. 2 dəfə 4 8. 9-dan 8-ni çıxıram 1, 6-nı yeyindir. 16-nı 4-ə bölsəm neçə eləyir? 4. Cavabımız neçə eləyir? 0. Deməli kvadratın tərəfi neçə oldu? 24 yazıram. İndi mən məsələni bir doğuram. Kvadratın tərəfini tapandan sonra. Mənə deyir ki, kvadratın tərəfinin uzunluğunu 6 artırandan sonra 96 olub. Deməli, bu tərəfi 6 artırmışam 24 olub. Neçəymiş ki tərəfi, mən bilmirəm. Üstünə 6 gəlib 24 alıb. Mən əvvəlki kvadratın perimetrini istəyirəm. Baxın, istəyir əvvəl. Əvvəl deməli, bu kvadratımın tərəfi neçəymiş? Əvvəldən də bir kvadrat çəkeyim. 24-dən 6-sını çıxaram, düzdür. Deməli, əvvəlki kvadratımın tərəfi neçəymiş? 18. 18, 18. İndi bunun perimetrini tapsam uşaqlar. 18-i neçəyə vurmalıyım? 4-ə. 18-i də vuraq 4-ə. 2, 32, 2 yazıram. 3 yadda 4, 3 də yadda 7. Deməli, perimetrim neçə olur? 72. Bunu... Bir asan yolla da hesablaması var uşaqlar. Onu da sizə izah edeyim. Hansı yol yadınızda qalsa onunla işləyin. Kvadratın tərəfinin uzunluğunu 6 santimetr artırmaq deyir. Düzdür. Bir tərəfi 6 santimetr artır da. Bəs bunun neçə tərəfi var kvadratımın? 4 tərəfi var. Onda 4 tərəfini artırmaq nə qədər artırmaq deməkdir? 24 santimetr artırmaq. Düzdür. 24 santimetr artırmışam bütün tərəfləri. Bütün tərəflərinin cəmi neçə olub? 96. Onda 96-dan 24-ü çıxıb əvvəlki verilən kvadratın perimetrini tapa bilərim. Alınır 72. Fikir versəz, eyni cavabı alıram. Sadəcə, birinci izah elədiyim biraz uzun yoldur.
Bu isə sadəcə gedişatdır, sadə yoludur. Hansı yol sizin üçün asandır uşaqlar, həmin yolla işləyə bilərsiniz.